Gişələri yoldaşım. Mənə elə gəlir ki, siz həm İran daxilində, həm də beynəlxalq nöqteyi nəzərdən yaranmış vəziyyəti düzgün qiymətləndirmişsiniz. Birincisi, siz hazırda Azərbaycanın bütün inqilabi tələblərinə nail olmaq istəyirsiniz. Lakin, indiki şərait belə bir proqramı həyata keçirilməsi imkanını istisna eləyir. Lenin praktiki tələblər kimi, əsas inqilabi tələbləri yalnız xarici düşmənlə uğursuz müharibənin dərinləşdirildiyi ölkə daxilində güclü inqilabi böhranın olduğu bir şəraitdə irəli sürmüşdü. 1905-ci ildə Yaponiya ilə uğursuz müharibə zamanı belə olmuşdu. 1917-ci ildə Almanya ilə uğursuz müharibə zamanı da belə olmuşdu. Siz indiki halda Lenini təqlid etmək istəyirsiniz. Bu çox yaxşı və tərifə layiqdir. Ancaq İranda vəziyyət hazırda tamamilə başqadır. İranda hazırda dərin inqilabi böhran yoxdur. İranda fəhlələr az saylıdır. Onlar çox pis təşkilatlanıblar. İran kəndliləri hələlik ciddi fəallıq göstərmirlər. İran hazırda xarici düşmənlə müharibə aparmır. Belə bir müharibədə məğlubiyyət isə İranın irticaçı dairələrini zəiflədə bilərdi. Deməli, İranda belə bir şərait yoxdur ki, Leninin 1905-17-ci illərdəki taktikasını yürütməyə imkan versin. İkincisi, əlbəttə, siz Sovet qoşunlarının İranda qalmaqda davam edəcəyi təqdirdə Azərbaycan xalqının inqilabi tələbləri uğruna mübarizə işində uğur qazanmağa ümid edə bilərdiniz. Lakin biz onları daha İranda saxlaya bilmirik. Başlıca olaraq ona görə ki, Sovet qoşunlarının İranda olması Avropa və Asiyada bizim xilaskarlıq siyasətimizin əsaslarını sarsılır. İngilislər və Amerikalılar bizə deyirlər ki, əgər Sovet qoşunları İranda qala bilirsə, onda nəyə görə İngilis qoşunları Misir, Suriya, İndoneziya və Yunanıstanda, həmçinin Amerika qoşunları Çin, İslandiya və Danimarkada qalmasın? Buna görə də biz İran və Çindən qoşunları çıxarmaq qərarına gəlmişik ki, İngilislərin və Amerikalıların əlindən bu silahı qoparıb alaq. Müstəmləkələrdə azadlıq hərəkatını genişləndirək və bununla da öz xilaskarlıq siyasətimizi daha əsaslı və faydalı eləyək. Siz bir inqilabçı kimi, əlbəttə, başa düşürsünüz ki, biz başqa cür hərəkət edə bilmirik. Üçüncüsü, deyilənləri nəzərə alaraq, İrandakı vəziyyətlə bağlı aşağıdakı nəticələrə gəlmək olar. İranda dərin inqilabi böhran yoxdur. İranda xarici düşmənlərlə müharibə vəziyyəti yoxdur. Deməli, irticanı zəiflədə və böhranı kəskinləşdirə bilən müharibədə uğursuzluq da yoxdur. Nə qədər ki, Sovet qoşunları İranda yerləşib, siz Azərbaycanda mübarizəni genişləndirmək və daha irəli gedən tələblərlə geniş demokratik hərəkatı təşkil eləmək imkanına maliksiniz. Ancaq bizim qoşunlar getməlidirlər və İrandan çıxıb getdilər. Biz artıq İranda nəyə malikik? Biz İranda qəvam hökumətinin İranın daha irticaçı ünsürlərini təmsil edən anglofil dairələrlə münaqişəsinə malikik. Keçmişdə qəvamın necə bir irticaçı olmasına baxmayaraq, o indi özünü müdafiə mənafiyini və öz hökumətinin müdafiəsi naminə bəzi demokratik islahatlara getməyə və İranın demokratik elementləri arasında dayaq axtarmağa məcburdur. Belə bir şəraitdə bizim taktikamız necə olmalıdır? Mən fikirləşirəm ki, qəvamdan güzəştlər axtarmaq üçün bu münaqişədən istifadə eləməliyik, ona kömək göstərməliyik, anglofilləri təcrid eləmək və bununla da İranın daha da demokratik olması üçün müəyyən bazis yaratmalıyıq. Bizim sizə bütün məsləhətlərimiz məhz belə bir vəziyyətdən ilə gəlir. Əlbəttə, başqa taktika da qəbul eləmək olar. Hər şeyə tüpürmək, qəlumla əlaqələri kəsmək və bununla da anglofil irticaçıların qələbəsini təmin eləmək olar. Amma bu taktika deyil, axmaqlıq olardı. Bu, mahiyyətcə Azərbaycan xalqının işinə və İran demokratiyasına xəyanət olardı. Dördüncüsü, bizə məlum olduğuna görə, siz deyibsiniz ki, biz əvvəlcə sizi göylərə qaldırmış, sonra isə uçuruma yuvarlamışıq və sizi rüsvay etmişik. Əgər bu doğrudursa, bizdə təəccüb doğurur. Əslində, nə baş verib? Biz burada hər bir inqilabçıya məlum olan adi inqilabi fənd tətbiq edilmişik. İrandakı şəraitdə, belə bir vəziyyətdə özümüz üçün hərəkatın məlum minimum tələbini əldə eləməyə təmin etməkdən ötürü hərəkatı irəli aparmaq və minimum tələblərindən irəli getmək və hökumət üçün təhlükə yaratmaq, hökumət tərəfindən ediləcək güzəştlər üçün imkan tanımaq lazımdır. Daha irəli getmədən siz İranın indiki vəziyyətində hazırda qəvam hökumətinin getməyə vadar olduğu tələblərə nail olmaq imkanına malik ola bilməzdiniz. İnqilabi hərəkatların qanunu belədir. Sizin üçün hər hansı bir rüsvayçılıqdan söhbət gedə bilməz. Əksinə, çox qəribədir, siz fikirləşirsiniz ki, biz sizin rüsvayçılığınıza yol vermişik. Əksinə, əgər siz özünüzü ağıllı aparsanız və bizim mənəvi köməyimiz sayəsində əsasən Azərbaycanın indiki faktiki vəziyyətinin leqallaşdırıldığı tələblərə nail olsanız, o vaxt sizə Orta Şərqdə mütərəqqi demokratik hərəkatın pioneri kimi azərbaycanlılar da, İran da xeyir dua verir. Yosif Stalin, 8 may 1946-cı il.